televiziyada 6 həftədən sonra da abortun qanuniliyini təbliğ edən reklama etirazını bildirən həkim həbs edilib. Hadisə Amerikanın Florida ştatında baş verib. Televiziyada 6 həftədən sonra aborta qadağa qanununun ləğvini dəstəkləməyə çağırış edən reklam çarxı yayımlanır. Kampaniyanı beyin xərçəngi olduğu üçün hamiləliyini 6 həftədən sonra dayandırmaq istəyən Karolin adlı xanım başladı. Florida Səhiyyə Departamenti qanunda hamilə qadının həyatına təhlükə yaradacaq istisna hallarda zorlama, qohumluq əlaqəsi və insan alveri qurbanlarına abortun dayandırılmasının nəzərə alındığını bildirsə də, kampaniya öz reklam çarxları ilə təbliğata davam edir. Reklamın mediada nümayiş edilməsinə etirazını bildirən cərrah Joseph Ladapo ictimai əks direniş çıxışları edib. Bu zaman təbliğat qrupu cərraha qarşı məhkəmə iddiası qaldırıb. Amerika Birləşmiş Ştatının baş hakimi Mark Walker iddiaçıların tərəfini tutub. Florida cərrahı Joseph Ladapo'ya qarşı həbs qətimkan tədbiri oktyabrın 29-una dək qüvvədə olacaq. Florida Səhiyyə Departamenti isə media qurumlarına reklamı dayandırma haqqında rəsmi məktubu göndərib. Nəticədə bir qisim media qurumu çarxı dayandırsa da, əksəriyyət xəbərdarlığı nəzərə almayıb. Abort tərəfdarları isə qanun bizim tərəfimizdədir və haqlı olduğumuzu məhkəmə də təsdiqlədi. Qadın istədiyi vaxt hamiləliyini dayandırmaqda azad olmalıdır deyə açıqlama verib.